Sabahınız xeyir olsun əziz dəyərli izləyicilər. İlk olaraq bugün də Su Çərşənbə bayramı günü münasibətilə bütün dəyərli, əziz, gözəl qardaş bacıları ürəkdən təbrik edirəm. Və keçid edəcəm dünənki axşamki videoma. Axşamki videom necə yarımçıq paylaşılmışdı və orada təbii ki bütün dediyim sözlər getməmişdi və çox insanlar buna normal oxuyub və normal qarşılamayıblar. İlk olaraq onu demək istəyirəm ki, mən bu videonu açanda burada öz gözəlliyimdən, qaşımdan, gözümdən, burnumdan, dodağımdan ümumiyyətcə açıqlama verməmişəm. Sual verməmişəm ki, mən yaxşı gündəyəm ya pis gündəyəm. Nə gündəyəmsə şükür, min şükür ki, mənim 47 yaşım var və mənim bu 47 yaşımda Allah mənə gözəl 2 övlad pay verib. Bir qız, bir oğlan və 2 nəvə. Mənə Allah ən gözəl Allahın varlığını qismət edib. Və məni kənardan canlı görən insanlar, əzizlərim, bu yaşımı heç bir zaman vermirlər. Bunu mən deməklə deyir, bunu canlı görən insanlar deyir. Biri deyər, ikisi deyər, yalandan tərifləyər. Və güzgü gözəl bir şeydir. Güzgüyə də baxanda mən şükür Allaha, özümdə, üzümdə, indi hansı estetiklər olmayıbsa, elə insanlar var, 1000 dəfə estetik eləyirlər, amma xeyri yoxdur. Üzümdə nə qırışı, nə deyim ki, səpkiləri, nə bilim, qırış üzümdə problemlər, ya yaş üstə yaş gəldikcə nur gələr də insana. Mənə nur gəlir. Mənə üzümə, o necə yazırsa, vezmalıq gəlmir. Gələ də bilməz, çünki mənim qəlbimdə nə vezmalıq, nə xainlıq olmayıb və olmayacaq da. Bunu məni tanıyanlar bilir. Qaldı ki, bu günkü gündə show biznesə aid olan bu qalmaqallar, mən yenə də deyirəm, mən özümə borc bildim, mənim əzizlərim. Mən Fatimə Fətəliyeva 27 ildir ki, bu insanlarla söhbət kimdən gedir? Tariq Əliyev və Səidə Sultan. Mən bu insanlarla 27 ildir ki, çiyin-çiyinə birlikdə çalışmasam da, amma ki, şərdə, xeyirdə, gözəl günlərdə, gözəl bayramlarda, verilişlərdə üz-üzə gələn insanam. Və mən bu insanlarla çörək kəsmişəm. Mən bu günləri özümə icazə vermərəm. Heç buna heç kəs də icazə verməz ki, mən çıxım burada deyim ki, ay filan kez, özünü yığışdır, sən səhvsən, bəs filan kez düzdür. Bəli, mən TikTokda da paylaşmışam. Xanım olaraq mən Səidə Sultan haqqında da öz fikrimi bildirdim. Səidə illərdir tanındığım mərd, mərdanə hər zaman öz sözünü deyib. Və onun o sözlərində də, dediyi sözlərdə agresiya ilə danışdığına görə, çünki hər insanın öz xarakteri var. Bu insanın xarakteri də Bakılı qızdır da, qurban olum. Danışıq tərzi belədir. Və onun sözlərində də böyük bir həqiqətlər var. Sadəcə olaraq qarşı tərəf, Tariq Əliyev, bizim dəyərli, illərdir verilişlərdə bir prodüser olaraq, bir aparıcı olaraq, özünü tanıdan, öz sözünü deyən bir insan olaraq böyük bir qalmaqal yaranıb, bir nidrozimeni yaranıb və bu biabırçılıq günü-gündən böyüdükcə mən ona görə canlıda deyəndə ki, öz Instagram səhifəmdə paylaşdım ki, ay dəyərli sənətkarlar, ay sözünü deyən insanlar, 27 il mən bu səhnədə
addım atıramsa, amma o demək deyir ki, mən bu günləri mənim haqqım var söz deməyə. Yox. Mən sənətkarlardan, sözünü deyən sənətkarlardan, xalq artistlərdən, əməkdar artistlərdən buradan xahiş elədim ki, sosial şəbəkədə yox. Bunu elə bir məsələni bağlamaq lazımdır ki, bu sosial şəbəkələrdə bu biabırçılıq yığışdırılsın. Çünki bizə baxan bizim uşaqlarımız, bizim övladlarımız var. Elə böyüklərimiz, yaşlı insanlar var. Onların psixologiyasına çox pis təsir edir. Anlayırsınız nə demək istəyirəm? Bəsdirin bu məsələləri. Qocasan, yaşlısan, nə bilim, nə gündəsən, bu niyə bugünə düşdü? Bunun ağzı belə niyə getdi? Bunun gözü niyə belə getdi? Qurban olum. Allah verəndir. Sonra mən ağzım əylə də bilər. Onda mən yaşamayayım. Onda mən video çəkməyim. Nə var siz orada insanları daha da böyük bir kompleksə salacaqsınız. Niyə sevinirsiniz bu günləri bu məsələyə? Niyə alqışlayırsınız? Mən onu dünənlərdə dedim. TikTok səhifəmdə də daxil olun. Orada da sözümü demişəm. Bu gözəl, müqəddəs aylarında bu cür biabırçılığa son qoymaq lazımdır. Ümumiyyətcə bizim Azərbaycan xalqımızın hər zaman qəlbi, rəhimli, mərhəmətli olub. Niyə bax bu xaosa siz biraz da deyirsiniz ki, elə Fatimə, niyə elə danışırsan? Götür odun üstünə duz tök. Biz odun üstünə su tökməliyik. Bəstirin də belə şeyləri yaratdınız. Bu günləri hər kəs sözünü deyən adamdır. Yəni mən bu qalmaqalda prosesdə gedən insanlardan danışıram. Və hər kəsin də özünə məxsus olan ailəsində, ətrafında olan insanlar var. O stresi onlarla birlikdə o qədər də insanlar keçirdir. Məsəl üçün mən, inanın mənə, mənə çox pis təsir edir. Çox pis təsir edir. Çünki bu show biznes deyirsiniz ha. Bu səhnədə olan insanlar haqqında artıq son zamanlar həmişə deyilirdi, həmişə fikirlər söylənirdi, həmişə kommentlərdə, üzr istəyirəm sözümə görə, ağzına gələn sözlər yazılırdı. Amma belə bir şeylərdən sonra daha da belə deyək də, yəni normal həyatını yaşayan insanlar da artıq onların da adları namussuz olur. Əzizim, ailədə 5 övlad olur. 5 övlad da ağıllı olur. Onun içində biri ağıllı olar, biri savadlı olar. Ağıllı deyəndə ki, yəni yerini bilən, mədəni bir uşaq olar. Biri oxumağa meyli olmaz. Biri sənətkar olar, əl qabiliyyəti gözəl olar. Yəni, amma burada hamı artıq bütün xalqın gözündə çox pis vəziyyətə düşür. Hamı da artıq bu mədəniyyət işçilərinə mədəniyyət kimi yox, mədəni işçiləri kimi yox, yaxşı baxmayacaqlar. Özümüz bir kənara. Axı bizə kənardan baxan başqa xalqın nümayəndələri var. Bizdə nümunə olaraq hər zaman onu demək istəyirəm. Həm musiqimizdə, həm muğamımızda, həm idmanımızda, hər rəsm olsun, rəqsimiz olsun, bizim Azərbaycanın folkloru olsun. Biz hər zaman nümunə olaraq olmuşuq və olmalıyıq da. Amma biz bugün neyinirik? Biz bugün sosial şəbəkəni açanda, Instagram olsun, TikTok olsun, başqa saytlar olsun, nə gedir orada? Ancaq biabırçılıq, ancaq xoşa gəlməz sözlər eşidirik. Biz nələrisə gördük, atlatdıq. Bəs yaxşı, bugünkü baxan uşaqlar, maşallah olsun, Allah hamının balasını saxlasın. Bugün də hamının uşaqların əlində Instagram da var, TikTok da var. Nə qədər desəsə, yox, mən uşağıma icazə vermirəm. Amma bu yalandır. Hamı da istifadə edir. Bu sözlərimi xahiş edirəm, ciddi baxıb və normal yanaşın. Çox sağ olun.